Allah o övladlara bağışlasın. Bu gecə də üzümü tuturam həmən övladlara. O övladlara ki, yığıblar atalarını, analarını boğaza. Qumara qurşanı, biri nə bilim pis vərdişlərə, biri içkiyə, hə, bir vəziyyətə qoymusan atavı, anavı. Cavan ikən qocaltmısan. Allah sənə insaf versin. Və bunu da sənin üçün də qoy dua eləyim. Allah sənə güc versin ki, qalxasan, qalxa bilərsən inşallah. Bu gecə demirdin mənə nə qədər özümə suallar verirlər, mümkündür yoxsa bax bu gecə fürsətdir sənin üçün cavan. Ya Allah. O oğul kim ata qapını açıb, atıb onu bayıra. Gecənin bir aləmi təsəvvürlə ata evdə oturub biraz gözü yuxuya yeyib qapı döyüldü. Yəni görür oğul dayanıb o tərəfdə. Nə istəyirsən? Amma istəyir ha içəri atsın qapını. Bir də içində yalvarır ki, elə bir söz desin ki, qapını açın, buraxın içəri. Ata da oradan qayıdır, ata deyir, vallah səhvimi başa düşmüşəm, gedəcək də yerim yoxdur. İki dənə kəlmə bəsdir.